Ha ho, Suzanna hala yine geldi. Farelli de. Yaxşı. Badımcanları sobaya mı gönderdim Mehmet Usta? Onlar orada pişecekler. Deyik bir daha necə elədik. Badımcanın çok içi... sadə. Deməli badımcanı önce tavada biz qovurduq. Biraz yumuşasın deyə. Və salam içliyinə biz soğan, sarımsaq, qoz. Soğan da var idi içində. Var idi, var idi. Soğan, sarımsaq, qoz. Qoz. Bir də narşarab. Keşniş toxumu, narşarab, cirə, duz. Bunlardan istifadə elədik. Və salam. Orada istəsələr xanımlar, məsələn, biraz o turşuluğu artırmaq üçün sumaqdan da istifadə edə bilərlər. Aha. Hə. Yox, yox. O qızaranda olan su gedir. İçərisini biz buzlamışdıq onu. Elxan usta, ikinci yemeğin hazırlığına başlamaq istəyirsinizmi? Başlayaq mı ikinci yemeğin hazırlığına? Birinci yemeği balığımız pişir. Balığımız pişir, zaman itirməyək. Balığımız orada pişir. Bunlar da burada. Və indi ikinci yemeğimiz krevetkadır. İkinci yemeğimiz krevetkadır. Bəli, çili şirim sazlayacaq. Rahatımız arxa listələri yandırardı. Oralarda işe salaq. Sönüb, sönüb. Aha. Sizi sudan indi serviz eləyək, tərəvəzləri balıq hazırlandan sonra balığında serviz eləyərik. Burada bu qarniyan su nə üçündür? Tam. Düyunundan hazırlanmış, vermişir pişirəcək orada, krevetkanın yanında qarniş kimi istifadə eləmək üçün. Biz öncə balığımızın... Çox gözəl ətri var meyvələrin. Qızıl balığı isə ədviyyat əlavə eləyərək göndərdik sobaya 220 dərəcədə, cəmi 20 dəqiqə hazır olmalıdır. Bəli. Çox azacaq da zeytinyağı üzərinə əlavə olundu. Hə, onun arasını çıxardırıq bunu. Ay, xala ola. Bəlkə mən bu... Salfa qadın, mənim tərim, yay gəlməyib hələ mən. Gəl də, gəl qadan alım, gəl. Alim, gəl. Mən də göstərmir də. Hə, cümə günü inşallah İyam Səlami burada qonaq olacaq və xalı ol, səni elə rəqs elətdirəcək, dayan. Meyvələr üzüldükdən sonra tavada qalan kakos montini meyvələrin üzərindən gəzdiririk ki, ona xüsusi dad versin. Niyam Səlamidən söz düşmüşkən, bu həftə inşallah bazar günü Qaraokidə siz tanımışları, tanımış simaların yarışını görəcəksiniz. Gəlin görək kimlər var və kimlərdən qışqıranda necə səs çıxır. Tanıdığınız ulduz qonaqlarımızı dəvət eləmişik. Çox vəziyyətlər doxumuşam, bu ən pis vəziyyətdir. Sən mənə laf qorxudursan, mürəyim gedəcək. Aaaa, dedə, sən götür, nə bələyəm, baba. Çalışacam, dözüm. Döz əsəb. Nə baş verir? Heçim anlaya bilmir, oyna. Günət, bayadan baxıram ki, rəngi ruhun ağaq bağ idi. Sənlə yaşlanmaq. Narahat olma. Hiç inanmıram. Olmam ben. Fata kurmayam! Çıldağa ihtiyac yoktu. Azər axşam burada hamını çıldağ eləyir, göndərir bir dəfəlik.
Ömrü bu çıldağa getməyəcək daha burada iştirak edənlər. Usam, indi başlayırıq ikinci yeməyə. İkinci yeməyə başlayırıq. Krevetkanı bişirmək üçün az bir miqdarda zeytinyağı əlavə edirik tavaya. Krevetkalar qızardacaq, ha? Bəli, krevetkaları bunda yaxşı qızardacaq. Məhəmməd, sən balığın onurğa hissəsini çıxardırıq. Çıxdı artıq. Daha sonra duzlu bir şey yoxdur, onun içərisində qoyuz. Həmin çıxdı, şey eləmi? Artıq onurğası çıxıb, qəşəkcə. Çıxdı, onurğası çıxdı, sonra qalmadı. Nə oldu? Balığı biz bir bazı yuyaq, yuyandan sonra da gətirək, indi onu bükəndə göstərəcəyik artıq. Nə edirik? Biz reklamlara ayrılacaq, o zaman bükmək hissəsini reklamlardan sonra göstərəcəyik. Hələ isə nə edirik? Reklamlar. Balıqlarımız da artıq bişdə hazırdır. İndi onlar da servis eləyəcəyik və krevetkanın hazırlamasına keçiləcək. Məhəmməd usta, o nədir? Bunu qarnir kimi verəcək. Bu şeyin yanında. Badımcan yanında. Bəli, bəli, bəli. Maraqlı olsun da biraz. Və bizim Facebookdan şərhlərimiz gəlib. O zaman da ki, mən də icazənizlə Facebookdan gələn şərhlərimizi səsləndirim. Salam Səma xanım, bugün Fərin nənənin 75 yaşı olur. Onu bu münasibətlə nəvəsi Sevanə, yaxınları Seyran, Gülşən, Rəna, Mətanət, Günel, Arzu və Elşən təbrik edirik. Ona uzun ömür, can sağlığı arzulayırıq. Ay Fəri nənə, öpürük əllərinizdən. Təbrik eləyirik. Uzun ömür, can sağlığı, sağlam həyat. Sonra nə? Bol-bol nəvə, nəticə, kötücə, kötücəyə düşür, düşmür, bilmirəm. Hamısından. Allah sizi var eləsin. Redaktorumuz soruşur ki, Fəri nənədən soruşun, görün pulları hara qoyur. Balıq üçün olan balizamik soğuz əlavə edirik. Üzərinə balizamik soğuz əlavə edirik. Balizamik soğuz əlavə edirik. Balizamik soğuzu o rəngdə olur. Bu xüsusi balıq üçün nəzərdə tutulur. Zəfəran soğuzdur, balizamik deyər. Hə, deyər. Və hazırdır. Və hazırdır. Biz indi ikinci yeməyimizi hazırlamaq üçün krevetkanı tavaya əlavə edirik. Biz krevetkanın yanında verdiyimiz düy unundan hazırlanmış verməşili, yəni sadə verməşil kimi verməyəcəyik, onun tərəvəzli verməşil kimi qoyacaq krevetkanın yanına. Onun üçün burada bizim su qaynayır burada. Su qaynayır hazırdır. İçərisində bir azacıq duruyaq. Duz. Biraz duruyaq əlavə edirik. Biraz duz əlavə edirik. Və vermişlər içərisinə gedir. Da. Qaynayır. Qaynadıqdan sonra vermişli içərisinə qoyacaq. İlkin yazır ki, salam Səma xanım, dəyərli nuş olsun kollektivi, Məhəmməd usta və Füzulidən olanlar, salamlar hər birinizə, bədbəxtliklərə inad, gülümsüyün nuş olsun ailəsi. Vəfu Mərmə yazır ki, salam Səma xanım, ustamızı da salamlayıram, orada bişirilən yeməklərin hamısını yazıram, amma 5-ci gün sizə düşə bilmirəm, çox çətindir. Ustamdan xahiş eləyəcəm, 5-ci gün alma piroqu bişirsin, sizləri çox sevirəm, daimi tamaşaçınızı Vəfu Mərmə. Çox sağ olun Vəfu Mərmə və... Alma piroqunu növbət həftə, cümə günü inşallah hazırlayacağım mən onu. Hə, bu həftə çünki bazarlıq olunub deyə. Hə, birinci gün, bir də mən qəlyan 6 günündə şey hazırlayacağım. Vəfa müəllimənin istədiyi oymuş, məhz oymuş. Bizim normal bildiyimiz rulet yoxdur mu, badımcan ruleti? Sarımsaqlı, qozlu, bir də mayonez tərkibinə qatılıb rulet formasında hazırlanır. Ondan istəyirmiş sən demə. Hə, Vəfa müəllimə, mən dedim də, mən həfəsə belə bir şey. Dəli Rüzgar yazır ki, nuş olsun kollektivinə salamlar. Dağlar qızı yazır ki, hamınızı salamlayıram. Dünən mənim yeznəm sahilin 29 yaş tamam oldu. Onu bütün ailəmiz adından təbrik edirəm. Can yeznəmə 100 yaşasın deyirəm. Hər zaman ailələ bir yerdə xoşbəxt ol. Amin. Yaxşı baldızınız var, yeznəcik. Təbrik edirik sizi.
kim idi adı? Sahil bəy. Sahil bəy, sizi təbrik edirik. İsmail yazır ki, dünən yazdım amma oxumadınız. Mən buradan Səlyanın Xələç kəndində yaşayan Alxan əmimi təbrik edirəm. Çünki o ata olub, adı ilə böyüsün, xahiş olunur. Siz də oxuyun, gül olun, bülbül olun, amma qəfəsdə olmayın. Ay, sən İsmail. Təşəkkür edirik, çox sağ olun. Və Alxan bəyi təbrik edirik ürəkdən. Tərənə xanım yazır ki, bütün kollektivinizə salamlar. Sizə neçə vaxtı yazmıram. Sabah atam Telman bəyin doğum gündüsün. Vasənizlə təbrik eləmək istəyirəm. Atama uzun ömür, can sağlığı, gözəl gümrət günlər arzu olaraq həmişə övladlarını sevsin. Təbrik birbaşa. Bakıdan Tiflisə ünvanlanır. Təbriklər digər qızı Lali, nəvələri Pərlan, Mustafa və baldızları da qoşulurlar. İnşallah mesajımı oxuyarsınız. Öncədən təşəkkürlər. Tiflis sizdən təbrik mesajı gözləyir və ən əsası anam Züleyxa xanım. Züleyxa xanım niyə? Atanızın doğum günüdür axı. Telman bəy sizi təbrik eləyirik. Züleyxa xanım sizi də təbrik eləyir. Nə olar ki, kişinin doğum günü olanda gərək qadını təbrik eləyəsən. Mustafa yazır ki, Yevləxın Nemətabad kəndinə atəşli salamlar. Bugün bacım Nigarın saat 4-ün yarısı imtihana gedəcək. Ona uğurlar arzu olaram. Yaxşı nəticələr qazansın. Oxuduğunuz üçün təşəkkürlər. Nigara uğurlar diləyirik. Orxan yazır ki, necə sayın 29-u əmim oğlu Elvinin doğum günüdür. Onu mənim adımdan təbrik etsə sevinirəm. Daimi tamaşaçınız Orxan Masallı rayon Ərkivan qəsəbəsi Pələngüştə məhəlləsi. Təbrik edirik Elvin bəy 29 yaşı münasibəti ilə. Həm Orxanın adından, həm də öz adımızdan. Elnur yazır ki, hər vaxtınız xeyir olsun. Yenə daimi izləyiciniz mənəm. Xaçmazdan Gülər. Sizi çox sevirəm. Buradan sizə salamlarımı çatdırmaq istəyirəm. Hər zaman belə pozitiv, maraq dolu olun. Verilişiniz çox uzun ömürlü olsun. Sizi çox sevən Xaçmazdan Gülər. Ustaya salamlar. Təşəkkür edirik Gülər xanım və salam Səma xanım. Bugün Rostovda yaşayan çox hörmətli insan Cavanşir müəllimin doğum gündür. Bu münasibətlə onun oğulları Kənan, Orxan, həyat yoldaşı, Afət, gəlini Aygül və Rostovdakı dostları təbrik edirlər. Təbriklər, təbriklər.